Bugün qorxulu videoların 1 milyon 1-ci bölümünü çəkirəm. Hər dəfə nə videosu çəkəcəyini bilməyən Kənanın elədiyi şey edirəm. Qorxulu video çəkirəm. Bura məsəl üçün GTA 5 videosu qoyuram. Bundan qabaq çəkdiyim videoda çox da məncə gülməlidir. Yəni mən güldüm videonun üzərində. Sizi bilmirəm, mən güldüm. Yəni buradadır. Bu videonu izləyəndən sonra o videonu da gedib izləyə bilərsiniz. Bugün dostlar yenə sizə qəşəng bir səfər. Bax, qəşəng seçdiyim qorxulu videoları göstərəcəm. Yəni bu göstərdiyim 3 qorxulu videonun 3-ü də ödüllü filmlərdir. Yəni həqiqətən qorxuldular. Daha çox üçün nə etmək lazımdır? Abunə olmaq lazımdır. Abunə olanda nə olur? Mənim abunəm artır. Abunəm artanda nə olur? Abunə artanda nə olurdu? Videonu da bəyənin. Bura bir yerə Instagram qoymuşum. Axıdınız varsa onu da izləyin. Keçək videoya. İlk filmimiz Close Your Eyes. Gözləri bağlı. Martin? Gözlərimi bağla, elə bir şey. Martin, what are you doing? Sleepwalking? Dil ya, elə yatma olur, ay məntiqsiz. Evin içində qapıya dönük bir adam. She told me if I close my eyes. Nə deyir? She told me secrets. Who said that? Gədədə bir mışlıq var. Listen. You have to knock. Close your eyes. Gözləri bağlı. I don't hear anything. Ne? Sorry. Must be dreaming. Heç nə yoxdur, o da deyir bağışda. Bəlkə elə işitmişəm. Elə bir şey deyil. Martin? Bir pox olsun da dayı biraz qorxaq. Ama o kadar izlendiğinə görə qorxu olmalıdır. Ha, qapı səs gəldi. Sıçdın qaç, dur qaç, uğraş. Sıçdın dur qaç. Hamısı da bax, hər yerdən açıq evlər. Burada elə şeylər olmur. Çünki evlərdən olsa bir dənə bacı pencə fortuş qadır. Onun nəyindən qorxarsın? Yəni biri girməsə onu da girə bilməz. Girməli olar kimsə. Təzə qatil fortuş qadan girməsin. Tava ilə vururlar. Gözünü ayırma, gözünü ayırma. Stop, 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 stop. Qəşəy, bunu bəyəndim. Belə də yəni. İkinci ödüllü və qorxulu filmimiz. Paket gəldi. Delivery! Hey! Elə çatdırma olur, bax. Yenə bir hədiyə və sifarişi olan bir qadına. Hədiyə nə idi? Hədiyə nə adam aldı? Out with the old. Aha, sıçtın.
Qapaçı. Arxada kimsə var. Baba, hardan girirlər sən o evə? Karvansaray zatdır bu. Mədəm bulandı biraz. Maması yazır. Maması nə tez yazır? Səs eşitdi. Amma təbii ki, qoyun kimi şübhələnməyəcək. Nə adam şübhələnər? Santımlıq yerdir. Bax, orada nətə bir adam görsənə bilərsən gözlə. O aralamadan da orada birinin olub-olmadığını görə bilərsən. Yenə qapı açıldı. Yəni, geri qayda orada kimin olub-olmadığına baxmaqdansa, çox başın götü vurdub qaçmaq daha məntiqlidir. Mən qaçardım. Bu dəqiqə olsun, qaçaram. Ayaq, Allah bəla verməz. Tövbə estağfurullah, Allahım özün köməkdə yarabbim. Gecənin yenə 12-sində video çəkirəm. Bunu səhər tezdən çək. Aha, şu yanı söndür. Sıçdın, qaç, oğraşdı, qaç. Əcdadı var nələ? Ay, bay. Reski bir şey çıxarma, nə olar? Reski bir şey çıxarma. Canlı yiyim, reski bir şey çıxarma. İlk zərbən qəşət patladı. Nə oldu? Bitti. Dostlar, videoları izləyəndə həmənki adamların yerini qoyun özünüzü. Onda həqiqədən daha qorxulu olacaq. Həmən yoxlamışam. Üçüncü filmi isə Killer Rabbit. Yəni, öldürən qatil doğuşan yəni, belə bir şey. Aha, qız nəsə gördü. Haley? Drop. Zarafat edin. Allah bəla verməz. Zarafatdır o. Gecə-gecə cükürdəşməyə gəl bə bura. Elə yerdən niyə gələsən? Ged evə. İndi belə bir pis bir şey də olmadım. Ged evə. Neyinsə burada? Niyə küçənin ortasında işığın belə olmadığı bir yerdə? Arxadakı şey çıxmaq şərtinə. Dəqiqə istəyə səbdən. Hər də qorxursan, sən niyə deyə almırsan? Bir naşıq nömrəsində taxım. Biz daha qorxulu olsun. Axınçı da qoy, iki naşıq nömrəsində. Qəqəş getdi. Sam? Qəqəşin adı Sam-dir. Sam, are you okay? Sən yaxşısan? Hə, elə bir mırtaq işqirirdi. Qəbizli gücənir. Giz, qızı, giz. Kök var yerdə. Ponlu xodda qulaq asıram, sizdə qulaq asıram, nəyə daha qorxulu olacaq.
Biz ne ki rahatlığa böyle bir parka gelip gezmeye. Olar bir şey çıkmaz. Bir şey çıkmasa məntiqsiz olar. Çıksın ama çok korkutmaz. Korktum da. Oğraş korktum. Vay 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 bu korkuldu ya bir söz diyeyim. Aa çölde yanında da yok çölde de. Sam. Ölüp. Açar da yoktu. Sıçtın sen. Açar qabağdadır. En məntiqsiz şeydi o qapına açıp düşmeyin. Korktum, korktum. Kökdən nədir qorxulu? Mən onun sonunu qorxulu gözləyirəm. Ya bu nəyin ödül verib lan? Axıra heç qorxulu deyim. Mən sənə bak. Bugünkü videomuz bu kadar idi dostlar. Eğer beğendinizsə kanala aşağıda abone olmayı düzdən çıxartmayın. Keçən videoda dediğim kimi 10.000 abone az qalıb 10.000 abone tərəfə gedirik yavaş yavaş. Burada da başka bir videomu koyacağım. Sağ üst sol üst bilmiyorum bu tərəflərdən birində. Bir videomu koyacağım onu da izləyə bilərsiniz. Ekrandan çıxan videoların birində de veya da basa bilərsiniz Türkün məsəli. Buralardan çıxan Instagramdan da mənə izləyə bilərsiniz. Özünüzə yaxşı baxın. Gələn videolarda görüşənə dək. Sağ olun, salamat qalın.